Slovakiyağın xarici və Avropa işlər naziri Bakıda sonuncu dəfə təxminən 20 il əvvəl olduğunu qeyd etdi. Bu səfər zamanı paytaxtımızda gördüyü inkişaf proseslərinin onda dərin təəssürat yaratdığını vurğuladı. Söhbət zamanı siyasət əlaqələr, iqtisadi əməkdaşlıq, ticarət əlaqələrinin genişləndirilməsi və inkişaf etdirilməsi, mineraldan təmizləmə sahəsində əməkdaşlıqla bağlı məsələlər müzakirə edildi. Dövlətlərin ərazi bütövlüyü və suverenliyi Səratlərin toxunulmazlığı prinsiplərinin dövlətlərarası münasibətlərdə aliiliyi qeyd olundu.